Salam xanımlar, salam hər kəsə. Gəlin görək, 15-ci qataqda bizi nə gözləyir? Artıq 1-ci gündən fəaliyyətdə olacaq və 21 gün qüvvədə olacaq. Bizim möhtəşəm qataqımızda bizi hansı məsullar gözləyir? Deməli, obrazdan göründüyü kimi möhtəşəm bir obrazdır və divani yenilənmiş divani ətrimizi qapaqda görünməkdədir. Bu elektron qataqdır, orasında sizə deyim, kimi canlı qataq əlində vardırsa, canlı kataloga baxa-baxa da mənim məhsullar haqda danışdıqlarıma da birlikdə baxa bilər. Yəni canlı katalog varsa lap yaxşı əlinizdə. Mən elektron katalogdan saytdan sizə göstərirəm. Deməli, möhtəşəm ətri iyisini bilmək üçün baxın belə bir işarə vardı. Orada onu qalxızaraq siz onun iyisini tam bilmiş olacaqsınız. Ətir 5 mərhələdən ibarətdir. Maraqlı bir yazılı var burada. Deməli 5 metr, 4 metr, 3 metr, 2 metr, 1 metrdə nə baş vermiş olur? Havada dəfis olunur. Sonra haradasan ay gözəl, suallar maraqlıdır. Və yaxınlaşma, mükəmməl diva. Artıq bunları siz yaxınlaşdıqca kiməsə sizin haqqınızda olan hisslər oyanacaq insanın, qarşı insanın beynində. Və 1 metrdən artıq siz diqqət mərkəzində olmuş olacaqsınız. Çox gözəl təsvir olunub da ətrimiz və bu ətri əldə edən yanında da həmin ətrin nəmləndirici kremini əldə etmiş olacaq və krem hər zaman ətrin qalıcılığını ömrünü uzadır bədənimizdə və yüksək konsentrasiyalı bir ətir olduğu üçün, yəni yağ faiz dərəcəsi çox olduğu üçün və parfüm suyu olduğu üçün bədəninizdə və libasınızda da qalıcılığını da uzun müddət saxlamış olacaq. Və əgər ki, bədəninizi həmin ətrin kremi ilə də nəmləndirmişsinizsə, dərinizi üstündən də ətri istifadə etmişsinizsə, daha uzun qalıcılığını təmin etmiş olacaqsınız dərinizdə. Mütləq mən də alacağım, istifadə edəcəm. Qataloqun ilk açılan günüsü, çünki möhtəşəm bir iyisi var. Yəni, çatdıra bilmərəm sizə buradan iyisini. Əgər ki, görürsünüz qiymətindən, bunun real qiyməti 89.35-dir. Amma bu qataloq, əlbəttə ki, 15-ci qataloq yeniliklər hər zaman indirimdə olur ki, biz onu ala bilək və hər büdcədən uyğun insanlar onu ala bilsin. Və yanında da əlavə edim, yanında da bayaq ki, kremdə hədiyə olmuş olacaq. Hədiyə pulsuzdur. Krem pulsuz olacaq. Və belə deyim, 67 manat qiymət onun kataloq qiymətidir. Qeydiyyatdan keçən hər kəs əlavə də 23% endirim qazanmış olur. Haradasa 15-20 manatı aşağı əldə etmiş olacaqsınız bu ətri. Və belə deyim, kim, hər kəsin zövqü fərqlidir əlbəttə ki, ona görə də öncədən mənə yazaraq WhatsApp-ıma onun probnikini istəyə bilər. Probnik ödənişsizdir, pulsuzdur. Mən sizə göndərəcəm, siz onun iyisinə baxacaqsınız, çox bəyənsəz ala biləcəksiniz o zaman. Tam rahatlıqla da ala biləcəksiniz ətrimizi. Və obrazına baxın, qadın figurasını çağırışdırır, qadın libasını, tualet, geyimini və boğazındakı o qaşlar original Swarovski qaşlardır. Çox gözəl və zəngin bir qablaşması vardır. Ondan sonra bizi nə gözləyir? Deməli, bu ətirlər çox maraqlı bir ətirlərdir. Hansı ki, çərçivəsi odunlandı və odunu təbiidir. Və siz odunları açaraq, yəni bu çərçivəni, odundan olan çərçivəni açaraq içindən ətirləri almış bu yenilikdir. Növbəti 16-cı kataloqda artıq satışda olacaq. Burada da bu ətirlərin probniklərini öncədən alıb dadmaq, belə deyim, növbəti kataloqda da onu ala bilmək. Hər dəfə bu belə olur. Yenilik olanda ətirləri öncədən iyisini bilmək üçün şirkət onun satışını edib. Nümunələrin biz alırıq, iyisini baxırıq, qərar veririk, alıq, almayaq. Və onu çox maraqlıdır bəylər üçün və xanımlar üçün ayrıca dəstlərdir və sonra siz ora öz şəklinizdə yerləşdirib çərçivə də edə bilərsiniz. Çərçivəli ətirdir, çox maraqlı qablaşması vardır. Növbəti səhifələrdə orada daha yaxından izah edəcəm ana və balıya aid olan bir ətir istehsalıdır. Onları qarşıda deyəcəm. Deməli, Norsken kataloqundan bu kataloqda indirimdə olan möhtəşəm bir dəsti həm boyunbağıdır, həm də üzüyüdür. Bu daşlar Norsken şirkətinin brendidir və belə deyim, gümüşə, qızıla bərabər bir dəyərdir. Hətta qaşları ondan da dəyərlidir. Hər kəs aparıb
Hər yerdə yoxlada bilər orijinallığını daşların əl işidir və zərgər işidir. Norskin, ümumiyyətcə Norskenin ayrıca kataloqu da vardı. Daş qarşıları ümumiyyətcə kim önəm verirsə, sevirsə yaza bilər mənə. Mən Norskin kataloqunu ona göndərə bilərəm. Orada çox çeşid və möhtəşəm zərgərliklər vardır. Kim özü üçün ne deyim, zövqünə uyğununu seçə bilər. Artıq mən bir neçəsini gözaltı etmişəm. Mütləq onları alacaq. Məsələn, bu mənim obrazım deyil, bu mənim ne deyim, zövqüm deyil. Yəni bu kiminsə möhtəşəm bir zövq ola bilər, amma mənim zövqüm deyil, amma daşlar, daşlar möhtəşəmdir doğrudan da. Mənim ən çox sevdiyim gümüş rənglərdir. Belə deyim, yəni ümumiyyətcə dəmirinin də gümüş rəngdə olmasıdır. Sarı çox sevirəm sarı, amma o qədər də yox. Gümüş rənglə daha çox sevirəm. Və rəngli qaşlar bu ilin dəbidir. Deməli, burada ən maraqlısı kataloqun əvvəlində diva dəstini yarat. İndi mən sizə izah edəcəm. Baxın, gözlər və dodaqlar dəstini cəmi 17.50-yə. Bu kataloq qiymətidir. Amma siz qeydiyyatdan keçsəniz, bundan da aşağı olmuş olacaq. Şirkət hər brend partneruna, hər məhsulu, hər aksiyanı, hər kampaniyanı fərqi yoxdur. Nə təklif edirsə, aşağı qiymətə təklif edir. Yəni 23% indirim. Deməli, burada demək, bir neçə səhifədən siz seçərək öz dəstinizi yarada bilərsiniz. Gözlər və dodaqlar dəsti yarada bilərsiniz. Sevdiyiniz sizə uyğun dodaq boyasından və tuşdan və lanyerdən. Və hər şey daxil dəstidə yarada bilərsiniz. O da cəmi 27-25 olacaq. Yenə də deyirəm, aşağı qiymətə də düşmüş olacaq siz qeydiyyatdan keçdiyiniz üçün. Yenə bu dəstlərə baxın. Bu dəstlər bu cür göstərilir nümunə olaraq. Amma siz öz dəstinizi yaradacaqsınız. Öz kreminizi, öz keşanınızı, öz konsilerinizi, öz duş, öz pomadanızı. Yəni sizə aid olanı yarada biləcəksiniz. Baxın, belə bir tətbiq vardı. Deməli, belə bir tətbiq vardı. Hansı ki, siz storydə yükləyə bilərsiniz Instagram storiesində və sizə yaraşan dodaq boyasını seçim edə bilərsiniz. Daha sizə, baxın, kataloqun aşağı hissəsində də davam edən səhifəyə qədər siz yəni bu səhifələrdən seçə bilərsiniz. Dəstinizi sırf bu səhifələrdən seçə bilərsiniz. Yəni 13-cü səhifəyə qədər səhv etmirəmsə. Oradan o tərəfə yox. Buradakı hər hansı bir sizin dodaq boyanızı sevdiyiniz dodaq boyanı seçə bilərsiniz boyasını. Mənim ən sevdiyim dodaq boyaları, rəngləri bunlardır və dodaq boyası budur. Məndə evdə, özümdə də var, qızlarımda da var bir neçəsi. Mənim sağ tərəfə baxsanız, rənglərim onlardır. Sağ və sol fərqi yoxdur. Bir yuxarıdakı o kariçnevi rəngindən başqa bu rənglərin hamısı möhtəşəmdir. Sizə məsləhət görərəm, dəstinizin içində bu pomadanı əlavə edəsiniz, yəni dodaq boyasını. Burada da laneri, kim laneri sevirsə, ümumiyyətcə məndə laner alınmır, mən karandaşını etmək sevirəm laneri, amma bu cür maye göz qələmləri də sevirsə, kim də gözəl alınırsa çəkmək, onun üçün idealdır. Zevan seriyası möhtəşəmdir. Sonra bax tuşunuzu da buradan seçə bilərsiniz, Wanderlust tuşu məndə vardı, doğrudan da möhtəşəmdir, qədimli tuşlardır və göz laneri seçə bilərsiniz buradan da. Baxın, 1, 2, 3, 3 dəsti, 3 dəsti siz 27.25-ə, 2 dəsti 17.50-yə. Amma belə deyim, bu məhsulların birinin qiymətidir. Ona görə çox sərfəlidir dəst olaraq aldıqda. Siz bir məhsulun qiymətinə 3 məhsul almış olursunuz. Sonra burada görürsünüz, öz dəstini yarat aşağıdakı kataloqun aşağı hissəsinə qədər. Buradakı sizə rənginizə uyğun, möhtəşəmdir bu. Bu tonalini istifadə edənlər çox geri dönüşləridir. Mənim tonalim Jordani tonalisidir, amma bundan çox istifadə edənlərin geri dönüşlərini eşitmişəm. Doğrudan da pürüzsüz bir dəriyə sahib olmuş olacaqsınız. İstifadə etdikdə rəngləri də burada kodlarına görə seçim edə biləcəksiniz. Əlbəttə ki, mağaza sizə açsam da və yaxud da mənim mağazamı istifadə etsəniz də mən sizə rəngləri bir-bir çəkildən göndərəcəm, baxacaqsınız. Bu da həmçinin buradan da seçim edə biləcəksiniz. Yəni bunlar dəyişilir. Tonallar, donuq, finish nə deməkdir? Yəni tam mat istəyən, yəni parıltılı yox, mat istəyən üçün bu tonalı seçə biləcəksiniz. Sonra çişanda həmçinin, yəni rumyana və yaxud da pudra gedir o. Yəni hər tərəfdən deyirəm ki, biləsiniz. Ondan sonra yenə konsiler, göz ətrafı bilirsiniz ki, bir çox xanımlarda qarantıl rəngdə olur və yaxud da ki, nəsə yorğun olur. Bu konsiler çox gözəl, onun örtücülüyə sahib olmuş olur.
və nəmləndirir qida alan bizim məhsulların doğrudan da tərkibində onsuz da uzun müddət istifadə edən sonra özünüzdə qərar verirsiniz. Çünki dərininiz getdikcə sağalma effekti olur. Dərinizdə yıpranma yox, yəni zədələnmək yox, getdikcə sağalma effektini görürsünüz. Çünki dərini qidalandırır və vitaminləşdirir.